Bu gün də vətəndaş özünə qəbr qazır və özü özünə diri canlı qəbr qazır. Bu görünməmiş bir hadisədir. Gör vətəndaş nə yerdədir ki, buna özü özünə diri qəbr qazır. Kanalımıza şikayət videosu daxil olub. Şikayətçi Əliyev Əli Heydər Qabiloğlu bildirir ki, o, Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin 8 saylı yol istismar idarəsinin rəhbəri Əli Heybət Şirinov tərəfindən aldadılaraq istismara məruz qalıb. Şikayətçi özünə qəbir qazmaqla etirazını bildirib və qeyd edir ki, onun şikayətinə baxılmazsa intihar edəcək. Həmin görüntüləri təqdim edirik. Deməli, bugün Azərbaycan Respublikası, müstəqil Azərbaycan Respublikasında vətəndaş özünə qəbir qazır. Vətəndaşın qəbir qazmağının səbəbkarı bəzi dövlət məmurlarının adından istifadə edilən, dövlət büdcəsini mənimsəyən, cənab prezidentin gördüyü işlərə kölgə salmaq istəyən, cənab prezidenti vətəndaşın əleyhinə qaldırmaq istəyən, amma inşallah ki, qaldıra bilməz, çünki Azərbaycan xalqı, Azərbaycan vətəndaşı cənab prezidentə inanır, onun siyasətini dəstəkləyir. Bəzi şəxslər var ki, dövlətin büdcəsini mənimsəyirlər, aparıb cəmaatı işlədirlər zülümlə, zillətlə, əmək müqaviləsi olmadan. Alladırlar, vətəndaşın savadsızlığından, vətəndaşın yumşaqlığından böyüklü miqdarda işlər gördürürlər ona. Sonra da işi vermirlər, həmin vətəndaşın da işlətdiyi adamlar gəlir qapını kəsir, ailə içində, uşaq içində biabır olur və məcburiyyət qarşısında qalır. Bütün dövlət orqanlarına şikayət edir, dövlət orqanları da baxmır. Çünki bu şikayət elədiyi tərəf çox güclü, çox imkanlı, pullu, qoçu dəstəsinə malik olan bir adamlardır. Bu gün də vətəndaş özünə qəbir qazır və özü özünə diri canlı qəbir qazır. Bu görünməmiş bir hadisədir. Gör vətəndaş nə yerdədir ki, buna özü özünə diri qəbir qazır. Və sabah 6-cı gün öz evində mətbuat konferansı keçirdib. Tam geniş açıqlama verəcək ki, məsələ nədir, səbəbkar kimdir. Sonra baxılmadığı təqdirdə özünü asıb və cəmaatdan da xahiş edib ki, məhlə cəmaatından mən bu yəhsiz qəbristanlıqda dəfn edən, mən haqlı danışdığım üçün dövlət büdcəsini mənimsən adamların qanunsuz əməllərini çəkib, ictimailəşdirib, prezidentə göstərdiyim üçün mən vətən xaini, yazın mənim üstümə xahiş edən vətən xaini. Bəllim, bir kəlmə. Deməli, bizim qəbir qazmağımızın səbəbkarı Azərafda yolun balansında 8 saylı yol dərasının direktoru Şirinov Əli Heybətdir. Bizə dirilkən, bax, bu qəbiri qazdırır. Qaldı ki, geniş barədə açıqlamanı sabah mətbuata bildirəcəyik. Çox sağ olun.